Ama bazı bitkiler var ki, mesela utindi Azerbaycan'da bitmir. Böyle. Ama utindi bu deyge ne kadar adam istifade edir? Çok, çok da razıdılar yani. Sanki zökem olan kimi utindi istifade. Mesela benim başıma gelip başka bir televizyaya çıkmamıştan önce 4-5 yıl qabağ bir soyuqlama vardı, zökem əlaməti vardı. Verilişe çıkanda da normal olasan da, yani daha zökem olmayasan. 6 saat qabağ utindi istifade ettim. Utindinin tozunu burnuma çektim. Hem de karıştırdım, istifade ettim. Bir əlamət kalmadı. Bu effekti gören insanlar tabii ki istifade edecek. Ama yine de neye gelip çıkır? Bu mənə effekt verirsə, mən bunu aylarla istifadə edeyim. Yox, onların özünün de orqanizmdə kimyəvi atıqları, maddələri var ki, o aktiv maddələrin bəziləri lazım deyil. Ama böyrək nə qədər çalışmalıdır ki, bunu ata bilsin. Kumulyasiya ola bilir. Bəli. Biz istər qidada da bu eyni məsələdir. Məsələn, bir göbələk yol verilən qədər həddə yeyilər. Daha çox istifadə olunsa, toksiki təsir verər, metabolizmi pozar. Bu bitkilər içində keçərlidir.